Adresi bende var. Elçiler bize gelebilir. Ha, aktarın terbiye.
힘들었으나 나를 배웠지. 다시 얘기 좀 하자. Bu dağların, bu yaylaqların çox böyük bazarı yoxdur. İndi bizi yağıb yağışına qərq eləyə bilər. Ona görə bu əziyyətimizi, bugünkü dəyərlərimizi at yarışı ilə davam elətdirməklə hələlik bugünkü festivala beləcə yekun bura. Türkün böyük şairi Nəcib Fazıl Qısa Kürək deyirdi ki, gedəriz nur yolu, izdə gedəriz. Daş bağırda, sular dizdə gedəriz. Bir gün, bir gün axşam olar, biz də gedəriz. Qalar dodaqlarda, şarkımız bizim. Qalar dodaqlarda, şarkımız bizim. Mən bilirəm ki, bugün hər kəsin şarkıları, bax, belə kameralarda, telefonları yaddaşında qaldı, dodaqlarda qaldı. Gələn il, bax, bu günlərdə, bu məqamlarımız qəbul olar və biz də sizlə görüşə gələrik. Allahın amanı dolasınız. Atların yarışına seyrə davam. Çox sağ olun. Hocam,